Sirenin yerine sattır. Vatanımız. Erməni lobbisinin divandakı təmsilçiləri Azərbaycan səfirliyinin qarşısında təxribata cəhd ediblər. Təxribatın təşkilatçısı Ermənistanın Daşnak Üstün Partiyasının yerli şöbəsi olub. Onlardan bəziləri səfirliyi binasına daş atmağa başlayıb. Polis etirazçıları səfirliyin qarşısından uzaqlaşdırıb. Qeyd edək ki, Azərbaycanın Qarabağ bölgəsindəki səfəratçı qurumun özünü ləğv etdiyini elan etməsindən sonra 1500 ədək erməni Azərbaycanın Livandakı səfirliyinə hücuma cəhd edib. Sirenin yerine sattır. Vatanımız. Vadi gider, vadi gider. Naim? Vay ya.